yəni açıq elan edirik. Ümumiyyətlə Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyinin və Azərbaycan Respublikasının Təhsil Nazirliyinin bir nömrəli yaradıcı uşaq mərkəzinin və Azərbaycan Dövlət Rəsm Qaleriyasının xüsusilə Xətai Sənət Mərkəzinin birgə təşkilatçılığı ilə baş tutan bu sərgi, mən deyərdim ki, Azərbaycan yetişən gənc nəslinin inkişafında çox böyük bir rol olacaq. Ümumiyyətlə, günü-gündən təsviri sənətə olan böyük qayğı dövlət səviyyəsində aparılan təbliğat işlərinin nəticəsi kimi mən bu günləri rəsim, yəni Xətai Rəsm Mərkəzinin bu rolunu çox böyük qiymətləndirirəm. Xüsusilə də təşkil edilmiş bu sərgidə bir çox Azərbaycanın rayonlarından, Azərbaycanın bir çox regionlarından iştirak edən gənc nəslimizin, ümumiyyətlə gənclərimizin, yetişən nəslin, uşaqlarımızın istedadının üzə çıxmasında çox böyük bir rolu var. Və sərginin, ümumiyyətlə sərginin bu qədər müsbət dəyərə malik olmasını, sərgidə nümayiş etdirilən əsərlərin mənasının, məzmununun xüsusilə vurğulamaq istəyirəm ki, bu sərgidə bir çox rayonda ümumiyyətlə 160-dan çox uşağın 800-ə yaxın əl işləri yığılmışdır və seçim nəticəsində onlar seçilib. Mən deyərdim ki, bir çox böyük bir komissiya əlindən keçəndən sonra mütəxəssislərin verdiyi rəyə əsasən bu sərgi baş tutmuşdur. Belə bir sərgilərin yetişməsində ümumiyyətlə zəhmət olan, əmək olan hər bir insanlara Xətai Sənət Mərkəzi adından minnətdarlığımı bildirirəm və söz üçün Azərbaycan Dövlət Rəsm Qaleriyasının direktoru Qalib Qasımovu. Buyurun, Qalib. Təşəkkür edirəm. Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar, əziz uşaqlar, əziz balaca rəssamlar. Sizlərin hamınızı sərginin açılış mərasimində görməkdən çox şadam. Sizləri salamlayıram. Sizi, əziz balalar, təbrik edirəm. Ona görə ki, doğrudan da bu günləri bu sərgi və bu qədər insanların bu araya toplaşması və sizin sayənizdə mümkün olubdur. Sizin, necə deyərlər, yaradıcılığınızın işığına bu insanlar toplaşıblar. Sabir Bəli burada keçirilən sərgi haqqında qısa da olsa məlumat verdi. Həqiqətən də Mədəniyyət və Turizm Nazirliyinin, Təhsil Nazirliyinin bir nömrəli Uşaq İncəsənət Mərkəzinin, Xətai Sənət Mərkəzinin, Xətai İcra Hakimiyyətinin, Azərbaycan Dövlət Rəsm Qaleriyasının birgə təşkil edədiyi bu tədbirdə hər zaman ki kimi yenə də böyük marağı biz şahidi olduq. Respublikanın demək olar ki, bütün şəhər və bölgələrini əhatə edən Uşaq İncəsənət Məktəblərinin şagirdləri, məktəblilər, rəsm dərnəklərini müxtəlif studiyalarda, liselərdə çalışan müəllimlərin hazırladıqları, o hazırlıq dərnəyinin üzvləri bu tədbirə fəal şəkildə qoşulmuşdur. 800-dən çox əsər, deməli, uşaq burada müəllif belə deyək toplaşıbdır. 1700 təxminən təqdim olunub əl işi. Bu, böyük bir rəqəmdir və bu rəqəm onu göstərir ki, müsabiqə həqiqətən də böyük bir maraq var idi. Böyük bir mövzu özü də insanları, deməli, balaca rəssamları cəlb edirdi. Və onların arasından 150-yə yaxın rəssamın əsərinin seçilməsi. Mən onlara rəssam deyirəm indidən, ona görə ki, onların bəziləri gələcəkdə yəqin ki, rəssam olacaqlar, rəssamlarına layiq olacaqlar. Və bu rəssam, bu insanların hər birisinin marağı göz önündədir. Ona görə bunların əsərlərini seçmək də bir qədər çətinlik görədir. Onlara yer vermək də çətinlik görədir bizim üçün. Yəni, onlar bəlkə də o əsərləri çəkərkən o qədər də çətinlik çəkmirlər. Bizim keçirdiyimiz həyəcanı, o hissi onları keçirmirlər. Nəinki biz onların seçim prosesində bu əndişəni yaşayırıq. Ona görə ki, hər birisinin müəyyən qədər bir qiyməti var, müəyyən bir dəyəri var. Və burada əsəri seçilən müəlliflər də var, əsəri seçilməyənlər də var. Bu sərgidə əsərləri nümayiş olunanlar da var, nümayiş olunmayanlar da var. Müsabiqə ona görə müsabiqədir ki, orada yəni iştirak etdirmək istəyənlərin hər bir müəllifin əsəri təqdim oluna bilməz. Bu əsərlər təqdim olunur ki, onlar bədii baxımından, mövzu baxımından, ideyası baxımından, orijinal deyək ki, düşüncə tərzinə baxımından müəlliflər, müsiflər tərəfindən seçilir, qiymətləndirilir və fərqləndirilir.
Burada 10 nəfər deməli müəllif həvəsləndirici mükafatla təqdim olunacaq, təqdim olunacaqdır. Birinci, ikinci, üçüncü yerlərin qalibləri müəyyən olunubdur müsvəriyyə tərəfindən onlara mükafatlar təqdim olunacaq və Azərbaycan Dövlət Rəsm Qalereyasının təsis elədiyi Qran Pri mükafatı da var. Bu mükafat əvvəllər nəzərdə tutulmurdu. Biz düşünürük ki, bu seçim prosesində, yəni jüri ilə, müsvəriyyə heyəti ilə birlikdə belə qərara gəldi ki, bir nəfər var ki, biz onu xüsusilə fərqləndirməliyik və ona da bu mükafatı təqdim eləməliyik. Biz hesab edirik ki, bu müsabiqənin keçirilməsində qarşımıza qoyduğumuz əsas məqsəd və mərama biz nail olmuşuq. Məqsəd nədən ibarətdir? Doğma diyar. Nə görə bu doğma diyar devizi altında keçirdirik bu müsabiqə? Ona görə ki, gənc və yeniyetmə uşaqlar, artıq bizim gələcəyimizi təşkil edəcək insanlar vətənə sevgi hissi ilə, vətənpərvərlik hissi ilə, öz doğma yaşadığı ərazini sevərək, tanıyaraq bu hisslərlə böyüsünlər, onu sevsinlər. Xalqımızın milli adət-ənənələrini, tarixi memarlıq abidələrini, yaşadıkları ərazidə mövcud olan bütün gözəllikləri görə bilsinlər, onu bizə çatdıra bilsinlər, təqdim edə bilsinlər. Günləri bu əsərlərin arasında biz Lənkəranın da mənzərəsini görə bilirik, Qusarın da, Sumqayıtın da, nə bilim, Azərbaycanın digər başqa bölgələrində. Yəni ona görə doğma diyar ayrılır ki, bu doğma diyar, bu vətən bizim hər qarşı ilə bizim üçün əzizdir və bizim vətənimizdir. Və biz bu uşaqların arasında seçim apararkən görürük ki, onların heç də hamısı gələcəkdə rəssam olmayacaqlar. Bu mümkün də deyil. Onlar bəlkə böyüdükdə başqa ixtisası seçəcəklər, başqa bir istiqamət üzrə inkişaf edəcəklər, təhsil alacaqlar, vətənimizə, millətimizə xeyirli övladlar olacaqlar, qürur gətirəcək övladlar olacaqlar. Təbii ki, onların arasında rəssamlar da olacaq. Onlar yəqin ki, rəssamlıq akademiyasında müxtəlif ali məsələlərdə bu ixtisasa yiyələnəcəklər. Və onların yaddaşında, həyatında bugünkü sərcidə, bugünkü müsabiqədə iştirak elədikləri, bax bu ictimai həyatda gördükləri yer, diqqət və oynadıqları rol onlar üçün yadda qalan olacaqdır. Onların həyatında bir iz qoyacaqdır və hard olmaqlarından asılı olmayaraq, nə vaxtsa bunu xatırlayacaqlar ki, onlar uşaq vaxtında hansısa bir rəssamın sərgisində iştirak ediblər. Özləri rəsm əsəri çəkiblər. Və demək, bu insanlar gələcəkdə mədəni insanlar olacaqlar. Estetik dünya görüşünə malik olan, estetik zövqü yüksək olan insanlar olacaqlar. Bədii obrazlı şəkildə düşünə biləcəklər. Bax, biz nəyə görə məqsəd qoyur ki, obrazlı düşüncə tərzi? Biz deyirik insanlarımızla, bizim xalqımızla əlbəttə kifayət qədər istedadlı xalqı və biz deyirik onların arasında olan bir yetişən bu uşaqların da obrazlı düşüncə tərzi olsun. Onlar həyatı daha rəngarəng görməyə bacarsınlar və eyni zamanda özlərinin o təmiz qəlbi ilə, o təmiz dünya baxışları ilə tam səmimi şəkildə bizə çatdırsınlar. Uşaq rəssamları, yəni uşaq yaxdı rəsim çəkən belə deyim, rəssamın, balaca rəssamın əsəri həmişə qiymətlidir. Həmişə öz səmiyyəti ilə seçilir. Onun qiyməti və dəyəri məhz onun səmiyyətindədir. İstənilən hisslərdən, istənilən deyək ki, o kənar təsirlərdən uzaq olmasındadır və bu çox maraqlıdır. Mən onların valideynlərinə tövsiyə edərdim ki, onların o əsərlərini yıxsınlar və saxlasınlar. Gələcəyə çox onlara buraxacaqları çox yaxşı bir hədiyə kimi gələcəkdə onlara verə biləcəklərə ən yaxşı hədiyə kimi qoruyub saxlasınlar. Mən hər birinizə bu tədbirə qatıldığınıza görə, bu bizim müsabiqəmizə dəyərli izləyənlər səs verdiyinizə görə, bizə qoşulduğunuza görə və bizim bu xoş məramımızı həyata keçirməyə şərait yaratdığınıza görə hər birinizə təşəkkürümü bildirmək istəyirəm. Təşəkkür edirəm onları yetişdirən o müəllimlərinə, rəsm müəllimlərinə, o dərnəklərdə çalışan insanlara ki, bu uşaqlara sənətin sirlərini öyrədirlər, eyni zamanda onu sevdirirlər. Biz bugünkü sərcidə göstərdiyimiz əsərlərdə onların öz sənətinə sevgisi hissini də indidən duyuruq, indidən hiss edirik. Böyük bir iş aparılıbdır. Hər bir sərcinin arxasında, müsabiqənin keçirilməsinin arxasında insan əməyi, insanın zəhməti dayanır. Xətai Sənət Mərkəzi bu arada çox böyük işlər görübdür. Təkcə 2017-ci ildə səhv eləməsi bu arada
artıq 7-ci ya 8-ci bir müsabiqədir ki, müxtəlif mövzular üzrə Xətai Sənət Mərkəzi tərəfindən təşkil olunur. Xətai Sənət Mərkəzinin əməkdaşları bu sərgilərin, bu müsabiqələrin keçirilməsində ən avanqard dərəcədə dururlar və ən böyük ağırlıq yükünü öz üzərlərinə götürürlər. Ona görə mən həm Mədəniyyət və Turizm Nazirliyinin nümayəndəsi kimi, həm Dövlət Rəsmi Qələyəsinin direktoru vəzifəsini icra edən şəxs kimi Xətai Sənət Mərkəzinin bütün əməkdaşlarına, başda Zahid Məlim, Əvəzov olmaq şərtilə təşəkkürümü bildirmək istəyirəm, olaraq xüsusi minnətdarlığımı bildirmək istəyirəm. Biz bu dəfə əvvəlki müsabiqələrdən fərqli olaraq o uşaqları müsabiqəyə hazırlaşdıran və müsabiqədə daha fəal iştirak edən məktəbləri, rəsm dərnəklərini, liseyləri də fərqləndirdik. Onlara da xüsusi bir təşəkkürnamə ayırdıq. Onlara öz təşəkkürümüzü bu şəkildə ifadə edəcəyik. Qarşıdan 31 dekabr Azərbaycanlıların həmrəyliyi günü gəlir və yeni bayramı gəlir. Və bu bayram münasibəti ilə, hər iki bayram münasibəti ilə mən sizin hər birinizi ürəkdən təbrik edirəm. Arzu edirəm ki, gələcəkdə gələn il sizin üçün uğurlu olsun. Yeni ilimiz bütün Azərbaycan xalqına və dövlətimizə xeyirli, uğurlu olsun. Bizə xeyir gətirsin, qələbə gətirsin. Və mən inanıram ki, biz hər sahədə əldə etdiyimiz qələbələrin, uğurların sayəsində bu həddə gəlib çatacaq ki, Azərbaycan torpaqlarının işqaldan azad olunduğu günləri görəcəyik. Azərbaycan torpaqlarının işqal altında olan ərazilərimizdə Azərbaycanın şanlı, fəxri bayrağının dalğalandığı günləri görmək bizə nəsib olacaqdır. Burada əsərlərin göstərilən uşaqların böyük əksəriyyəti Azərbaycan bayrağını təsvir ediblər. Bu məni xüsusilə sevindirir. Ona görə ki, onlar demək ki, öz bayrağını, öz vətənini, öz yurdunu, öz doğma diyarını sevirlər. Bir daha təşəkkür edirəm diqqətinizə görə ki, Xətai rayon icra hakimiyyəti hər zaman bizə bu tədbirlərin keçirilməsində dəstək olubdur, yardımcı olubdur, bizə öz mənəvi və dəstəyini göstəribdir. Xətai rayon icra hakimiyyətinin şöbə müdürü. İlk öncə Xətai rayon icra hakimiyyətinin başçısı cənab Razim Məmmədovun çoxlu-çoxlu salamlarını və təbriklərini sizə çatdırırım. Xətai Sənət Mərkəzi ilə bizim əməkdaşlığımız, eləcə də rəsm qalereyasında bizim əməkdaşlığımız demək olar ki, uzun müddətlidir. Və demək olar ki, hər həftə belə tədbirlərin iştirakçısı olur. Və bu da ürək açandır ki, yəni böyük insanların aydın məsələdir, tərgiləri olur filan. Amma bax bu fidan balaların barmaqlarından gələn bu incilər, barmaqlarından gələn bu sənət əsərləri doğrudan da ürəyimizi açır. Bu da memarı Ulu Öndərimiz Heydər Əliyev olduğu və bu günləri Azərbaycanlı sözün əsl mənasında irəli aparan cənab İlham Əliyevin prezidentimiz, birinci vice-prezidentimiz xanım Mehriban Əliyevanın bütün sahələrə olduğu kimi mədəniyyətimizin, tariximizin, incəsənətimizin inkişafına da göstərdiyi qayğının nəticəsidir. Vaxt var idi ki, bu insan, bu tərəflərdə heç insan görmədi. Amma bu sözün əsl mənasında deyək ki, Xətai Sənət Mərkəzi demək olar ki, qaynayır. Hər gün burada belə gözəl tədbirlər keçirir. Deməli, dövlətimiz inkişaf edir. Biz bir xalq olaraq, millət olaraq, artıq mən bir neçə də qeyd eləmişəm, dünyanın ən möhtəbər elm ocaqlarından, nə bilim, klinikalarından Azərbaycanlıların səsi bu günləri artıq dünyanın ən məşhur sərgi salonlarında Azərbaycan kimi bir dövlətin nümayəndələri. Mən elə bu yaxınlarda birinin adını çəkmək istəyirəm ki, bilirsiniz ki, böyük dünya mükafatlarına da layiq görülübdür Sakit Məhmədov. Biz həmişə onunla fərqləyirik. Biz ölkəmizi tanınan bütün sənətkarlarla fərqləyirik və bu günlərdə fərqləyirik. Və qarşıdan gələn Dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə, eləcə də yeni il bayramı münasibəti ilə sizin hər birinizi təbrik edirəm. Sizin hər birinizə uğurlar arzulayıram. Sizin hər birinizin valideyninə ən çox sevinən o insanlardır. Ən çox sevinən valideynlərdir. Çünki uşaq anadan olan günündən onun belə deyək də ən yüksək pillələrə qalxmasını izləyən və onunla yaşayan valideynlərdir. Əz valideynlər. Bu balaların gələcəkdə ən böyük nailiyyətlərini yaşamağı sizə arzu edirəm. Bir daha sizi təbrik edirəm. Sizə uğurlar arzu edirəm. Sağ olun. İndi isə söz verilib bir nömrəli Uşaq Yaradıcılığı Gənclər Mərkəzinin rəhbəri Kamal xanım. Buyurun.
salam, hər vaxtınız xeyir olsun. İlk növbədə burada toplaşmamıza səbəb bildiyiniz kimi Doğma Diyar adlı rəsm müsabiqəsinin qaliblərini təltif etməsidir. Müsabiqənin keçirilməsində məqsəd uşaqlara Azərbaycanı, Azərbaycanın milli mədəni, sərvətini, irsini, qəhrəmanlarını, təbiətini və ən gözəl nələri varsa onları uşaqlara təbliğ etməkdir. Rəsm vasitəsilə əlbəttə ki. Buna görə Xətai Sənət Mərkəzinə çox böyük təşəkkür edirik və birlikdə işləməyiniz əlbəttə ki, bizə çox böyük zövq verdi. Azərbaycan Respublikası Turizm Nazirliyində həmçinin və yəqin ki, məndən qabaq bir çox sözlər deyilib və uşaqlar, hər birinizi təbrik edirəm və ümid edirəm ki, gələcəkdə də müəyyən müsabiqələrimizdə yenə də bugünkü kimi qatılacaqsınız və ən gözəl əsərlərinizlə hər birimizi sevindirəcəksiniz. Çox sağ olun, təşəkkür edirəm. İndi isə hörmətli sərgi iştirakçıları, mən həvəsləndirici 10 mükafatımız var, onları oxumaq istəyirəm. Bakverdiyeva Günel. Bakverdiyeva Günel həvəsləndirici mükafata. Abdullayeva Xədicə həvəsləndirici mükafat. Həsənli Ümid həvəsləndirici mükafat. Güzel bakın. Abdullah ve Hedice. Bura bak. Bura bak. Tam öyle. Bak. Bura bak. Qumuzadə İsmail, səhvdir. Sultanova Leyla. Sultanova Leyla, həvətdən rəzi mükafat. Qafarova Şəhərə. Thank you.
Bugün de buraya geldik. Bugün de buraya geldik.